Kərbəladan özünü düzəltməyən zühurda axsayacaq. Zühurda imamı başa düşməyəcək. İmamı anlamayacaq. Niyə? Həqiqəti anlamır. Mümkündür zühur olsun, imam zaman zühur eləsin. Bilirsiniz nə ilə? Kortejlə. Ətrafında qurumalarla, filanla, çox cahla, cəlanla. Çünki imam zaman cah-cəlanla gələcək də. Biz öyrəşmişik, imam öz yamaq, öz şalvarını, özü yamasın, nə bilim, əbasını, öz əyəqqapsını, özü tiksin, qarnına daş bağlayıb yatan imamlar tanıyırıq da biz. Biz rahat yaşayan imam tanımırıq. Bir yolu imam gələcək nə ilə? İqtidarla. Biz bundan imam olar. Biz imamı məzlum tanımışıq. İmam məzlum olar da. İmamın gündüz günorta başı, başın kəsərlər günorta çağında da. İmam belə olar da. Bu nə imamdır? İmamı iqtidarla qəbul edir, qüdrətlə qəbul edə bilməyəcəksən.